Əziz dostlar, tamaşaçılar, axşamınız xeyir olsun. 8 iyul, saat hardasa 8-dir. Alanya'dayım. Alanya İskele Marina deyilən yerdeyim. Buralar çok güzeldir. Size burada en esas neyi göstermek istedim? Burada çok güzel bir çimərliyi var. Bakın, o çimərliyi size göstermek istedim. Tam olarak Alanya Qalasının altında yerleşir. Girişi buradandır. Çok maraqlı bir çimərliydi. Tam qala divarlarına bitişik. Yani bura həmişə bütün Alanya mənzərələrində bu yer daxildir, şəkillərdə, fotolarda. Baxın, buralar o yer tərsanə adlanır. Əvvəllər gəmilərin dayanacağı olub ora. Bura isə o dediyim çimərliydi. Su çox təmiz olur burada. Baxın, yerli sakinlər hamısı bura üst tutublar. Yuxarıda isə Alanya qalası. Bəli, Alanya'da yani belə gözəl çimərliklər də var. Təbii, qəşəng. Burada isə qardaş balıq tutur. Və həmişə suyun dibi görsəniz buralarda. Çox təmiz olur buranın suyu. O tərəfdə isə yaxtalar, gəmilər. O ərazi isə Alanya yat limanıdır. Alanya gömrüktür. Kruiz gəmiləri gəlir. Sakinlər oradan Alanya'ya daxil olurlar kontroldan sonra. Bu ərazi isə ən maraqlı çimərliklərdən biri olaraq Alanya'da tanınır. Turistler həddindən artık çoxdur. Turizm sezonu hələ yarıya çatmayıb və çox yaxşı turizm sezonu davam edir. Siz də Alanya'ya gəlin, bu gözəllikləri görün, dadını çıxardın, istirahat edin. Mən isə bu görüntülərlə sizinlə sağollaşıram. İnşallah növbəti videolarda görüşənə dək. Sağ olun, var olun. Bu da öyle bir yer.